5 mart bədən tərbiyəsi və idman günü münasibəti ilə Ağsafa rayonunda idman klublarının və orta məktəb şagirdlərinin iştirakı ilə bayram tədbiri keçirilib. Ağsafa Gənclər və İdman İdarəsinin təşkil etdiyi tədbirdə idmançılar kickboxing, güləş, solüstü tenis, karate, qol güləşi bir sözlə 7 növdə öz bacarıqlarını nümayiş etdiriblər. Ağsafa rayon mərkəzi stadionuna toplaşan idmançıların sırasına Həsənsu kənd tam orta məktəbinin cəsurlar komandası da qatılıb. Onlar da öz növbəsində sıra düzülüşü və hərbi yürüşlər edərək öz bacarıqlarını nümayiş etdiriblər. Daha sonra Ağsafa rayon icra hakimiyyətinin başçısının müavini Ramiz Tatarov çıxış edərək idmançıları təbrik edib. Əziz bağlar, sizi bədən tərbiyəsi günü münasibəti ilə təbrik edirəm. Sizə can sağlığı arzulayıram. Sizə həyatda müvəffəqiyyətlər arzulayıram. Biz sizdən çox şey gözləyirik. Həyat, gələcək sizindir. Yaxşı idmançı, həm də yaxşı mütəxəssis olur. Ağsafa Gənclər və İdman İdarəsinin rəisi Feyruz Həsənov isə qarşıda görüləcəyi işlərdən danışıb. Bütün rayonun idmançıları güləşdi, kickboxdu, handbol, voleybol, futbol, karate. Demək, bütün idman növlərindən burada nümunəvi çıxışlarımız oldu. Planlarımız var, Şəmkirə gedəcəklər, Şəmkirdə yarışımız var, Respublika yarışımız. Gəncədə var, karate üzrə, kickbox üzrə Şəmkirdə varımızdır. Güləş Respublika çempionatımız var Bakıda. Onu da qeyd edək ki, Azərbaycanda bədən tərbiyəsi və idman günü 2005-ci ildən ölkə başçısının müvafiq sərəncamı ilə qeyd edilir. Vüqar Qariyev, Əli Nəsibli, TTV Ağstafa.